günlərdə sərnişin daşınma ilə məşğul olan bütün avtobus sürücüləri vahid formaya keçəcəklər. Hələ 2 il bundan əvvəl Bakıda keçirilən Avrovision mahnı müsabiqəsi zamanı Nəqliyyat Nazirliyi tərəfindən bu qayda tətbiq olunsa da, müsabiqə başa çatar-çatmaz sürücülər formalarından imtina etdilər. İndi tək-tük avtobus sürücülərinin vahid, səliqəli, təmiz formada görmək olar. Paytaxtımız isə növbəti böyük bir tədbirə Avropa Olimpiya oyunlarına ev sahibliyi edəcək. Elə bu səbəbdən də Nəqliyyat Nazirliyi sürücülər üçün vahid formanı artıq hazırlayıb. Dövlət Avtomobil Nəqliyyatı Xidmət tərəfindən artıq bu formalar hazırlanıb. Formalar belə deyək ki, indi yəqin bir neçə gün ərzində hətta biz bunu siz əgər istəsəz göstərə də bilərik. Bəli. Amma elə bir də gördünüz ki, elə qəflətən bütün avtobuslarda bu formaya keçiblər. Yəni hazırlıq gedir. Təbii ki, bu il ərzində biz bunu mütləq eləyəcəyik. Çünki nəzərə alsaq ki, gələn Olimpiya oyunları var. Bu sürücülər hamısı vahid formada olacaqlar. Mən şəxsən özüm həmin formanı görmüşəm. Çox da xoşum gəlib. Nazirliyin rəhbərliyi də görüb. Rəngi də yaxşıdır, forması da yaxşıdır. Həm sürücü bazasının bağlı, həm geyimlərlə bağlı. Bu işlər də həyata keçirilir və mən güman edirəm ki, yaxın vaxtlarda siz bunun şahidi olacaqsınız.